Azərbaycanlı gənc tələbə unikallığı ilə dünyada bir ilk olan sosial şəbəkə hazırlayıb. Hətta ilk olduğunu beynəlxalq səviyyədə daha doğrusu patent alaraq da təsdiq edib. Sosial şəbəkə vasitəsilə tarixi abidələrə, ictimai məkanlara 3D görüntüsü ilə baxmaq mümkündür. Həmçinin proqram hazırda yerləşdiyiniz məkanda olan istifadəçilərlə də ünsiyyət qurmaq imkanı yaradır. Azərbaycanlı gənc real ünsiyyətə sövq edən beynəlxalq miqyaslı sosial şəbəkə yaradıb. Proqramın yaradıcısı Elçin Əsgərovun sözlərinə görə layihə unikallığı ilə seçilir. Platformadan həm veb-saytdan, həm də mobil tətbiq etmə vasitəsilə telefon və planşetlərdə istifadə etmək mümkündür. OnBranch adlı tətbiq məkanların 3D görüntüsünü təqdim etməklə yanaşı, həmin məkanda olan insanların dəqiq yerlərini də dostlarına göstərir. Məsələn, biz indi parkda, Malakanda, belə deyim, burada trafik var, insanlar hərəkət edir, oturur. Lakin biz o insanları tanımırıq, onlarla ünsiyyət yarada bilmirik. O proqram bizim Malakanda olduğumuzu bildirir və sual verir. Və biz təsdiqlədikdən sonra və mən artıq Malakanda check-in olmuş oluram və burada planda mənim virtual proyeksiyam yaranır. Ətrafda olan insanlar da bura qoşulsa, yəni mənimlə ünsiyyət yarada bilər. Tətbiq istər biznes sahibləri, istər ictimai fəal subyektləri, istərsə də fərdi istifadəçilər üçün yeni imkanlar təqdim edir. Kafe və restoranlar qeydiyyatdan keçərək öz məkanlarının 3D görüntüsünü proqrama əlavə edə bilərlər. Məkan sahibləri üçün digər üstünlük ola bilər ki, virtual məkanlarını yaratdıqda orada servisləri daxil edə bilirlər. Yəni ki, realda olan məhsulunun satılmasını, menyunu daxil etmək, hətta kitabxana, PDF formatında istifadə edə biləcək kitabxana da ola bilər. Onlar bununla biznes obyektlərini öncədən müştəriyə göstərə, hətta qiymət və menyu da əlavə edə bilərlər. Azərbaycanlı gəncin ərsəyə gətirdiyi tətbiq dünyada ilk fərqli formatda layihə kimi qeydiyyatdan keçib. OnBranch proqramı turizm məqsədi ilə geniş imkanlar da təqdim edir. Bu özlüyündə ilkdir və buna görə də biz yəni ki, bunu beynəlxalq patent idarəsinə müraciət etmişik və qəbul ediblər ilk olaraq. Bakıya çoxlu turist axını var, yəni müxtəlif dillərdə danışırlar və problem onunla yaşanılır ki, onlar hər hansı bir məkana gəldikdə o haqqda məlumatları olmur. Yəni biz belə deyim, virtual Malakana qoşulsaq, biz Malakanın tarixi, onun haqqında məlumatı, buranın virtual kitabxanasından istifadə edə bilərik. Elçin Əsgərovun sözlərinə görə, hazırda onların heç bir maddi dəstəyə ehtiyacları yoxdur. Layihəyə beynəlxalq səviyyədə maraq olduğundan iyun ayında Londonda təqdimatı olacaq və yaxın gələcəkdə dünyanın aparıcı şəhərlərinin də məkanları əlavə ediləcək.